qara kürü nə vaxt yemisiniz? Qara kürü heç vaxt. Niyə? Nə bilim. Bəlkə də bahad yox ona görə yox. Bəlkə də nə bilim rastıma çıxmayıb da. Yeməmişəm. Çünki onun təbirini hələ bilməmişəm. Vaid eləyə bilməmişəm ona görə. Qara kürü. Biz kimi adamlar qara kürünün özünü də görə bilmir. Ona görə qara kürünü yeyən insanlar tamam başqa təbəqənin insanlarıdır. Ona görə mən hesab edirəm ki, qara kürünü ancaq imkanı olanlar, o da çox az faizdə imkanları olan adamlar var. Bizdə elə imkanlar yoxdur. Qara kürünün üzünü görə bilirik. Yəni, ola bilsin ki, televiziyada və ya haradasa görə bilirik. Yemək yox. Yoxdur. Qara kür uşaqlıqda olub. İndi olmayıb. Qara kür olub, sən açan 40 il bundan qabaq. Hə, 25 manata satırdılar, 15 manata satırdılar qara kürünü. Onda yemişik. İndi də restoranlarda verirlər. 5 dənə qoyur çörəyinsinə, babayda çörəyinsinə. Verir hərdən. Hər restoranda vermirlər, baxalı restoranda verirlər onu. Gənə də görmək olur da yenə də. Allah bərəkət versin. Kərəbəşirik dövründə, Sovet dövründə. Başqa heç vaxt. Qara kürü yemək üçün pul lazımdır. Pul da olmaya doğru nə cür yemək olar? Yemam ki. Axırı səbə qara kürü nə vaxt yemişsiniz? Valla heç vaxt yeməm. Niyə? Nə bilim, qismət olmur. Qara kürü yeməmişəm heç. Niyə? Yeməmişəm. Qara kürü? Yadıma gəlmir. Yalnızsınız. Yox. Axırı səbə qara kürü nə vaxt yemişsiniz? Yeməmişəm. Yeməmişsiniz. Niyə? Axırı səbə qara kürü yadıma gəlmir, xatırlamır. Yeah.